xəstəxanasına əlilliyə təqdim etmişəm. Sistemə vurulmayıb. Bunun səbəbi nədir? Məlum məsələdir ki, rüşvətdir. Kanalımıza Quba rayon sakini Fərhad Osmanov müraciət edərək bildirir ki, o 2018-ci ildən ürək qan damar çatışmamazlığı və başqa xəstəlikdən əziyyət çəkdiyini deyir. O dəfələrlə Quba rayon xəstəxanasına əlilliyin təyin edilməsini və sənədlərinin Bakıya göndərilməsini desə də, onun sənədlərini xəstəxana düzgün göndərməyib və elə bunun üçün də əlillik ala bilmədiyini bildirir. Şikayətçi ölkə başçısı İlham Əliyevə müraciət edərək ona kömək olunmasını xahiş edir. Sakinə Osmanov Fərhad Həsənov. Cənab Prezident, mən 2018-ci ildən ürək qan damar çatışmazlığı 3-cü fəsil və yanaşı hipertoniya xəstəliyinin 2-ci kritik mərhələsi xəstəliyinə düçar olmuşam. Vəziyyətimin bəv vəziyyəti və ağır olmağına baxmayaraq, bugünkü günəcən mən əlillik ala bilmirəm. Mənim şəxsi fikrimə görə bunun səbəbkarı Quba rayon xəstəxanasının həkimləridir. Onlar sistemə mənim sənədlərimi düzgün vurmurlar. Bunu Real TV-də problem verilişində Şimal bölgəsi üzrə Vitek'in rəsmisi Pərviz müəllimdə təsdiq etmişdir. Və həmçinin 28-də iyun ayının 28-də Bakı şəhərində Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyində oldum. Onlar da mənə həmən sözü dedilər və üstəlik əlavə etdilər ki, əlillik haqqında biz baxmırıq, əlilliyi biz təyin etmirik, əlilliyin bizə heç bir aidiyyatı yoxdur, bu məsələ ilə bizə bir də müraciət etmə. Biz bu işlə məşğul deyirik. Cənab Prezident, Azərbaycan İkili standartlardan uzun müddətdir ki, əzab çəkir və hal-hazırda da çəkməkdədir. Mən başa düşmürəm. İkili standartlardan əzab çəkən bir dövlət öz vətəndaşlarına qarşı, yəni yoxsul təbəqəli vətəndaşlarına qarşı ikili standartlar siyasəti yürüdür. Bunu necə başa düşmək olar? Buna nəzarət edən bir orqan yoxdur mu? Hər şikayət edirsən, bizə aidiyyatı yoxdur deyir, bizə dəxli yoxdur. Get kimə şikayət edirsən, elə deyir. Birisə, gəl deyir nümayişlə. Bəs biz yoxsul təbəqə Azərbaycanın vətəndaşı deyilikmi? Nəyə görə bizim şikayətlərimizə baxılmır? Bir aydan çoxdur ki, mən sənədlərimi Quba rayon xəstəxanasına əlilliyə təqdim etmişəm. Bugünkü günəcəndə hələ də sistemə vurulmayıb. Bunun səbəbi nədir? Məlum məsələdir ki, rüşvətdir. İş ondadır ki, aidiyyatlı orqanlarda buna göz yumur. Məhz həkimin mənə dediyi söz burada öz təsdiqini tapır ki, get kimə şikayətləyirsən ilə bizə heç kəs heç nə etməyəcək. Və mən edirəm, həqiqətən də görürəm ki, o həkim doğru deyir. Yəqanə insansız qalmışsınız ki, cənab prezident, sizə də müraciət edirəm. O həkimin dediyi söz bilmək istərdim. Nə dərəcədə doğrudur. Diqqətinizə görə təşəkkür edirəm.